Talışlar candır, talışlar ürəkdir. Talışlar Azərbaycanın ən gözəl parçalarından biridir. Və biz birlikdə xalqıq, biz birlikdə Azərbaycanıq. Nəinki talışlar, ləzgilər, avarlar, saxurlar, digərləri. Hamımız birlikdə Azərbaycan xalqıyıq. Və bu torpaq hamımızın vətənidir, hər birimizin vətənidir. Bəli, Azərbaycan Respublikasının rəsmi dövlət dili Azərbaycan dilidir. Amma talış bacı qardaşlarımızın öz ana dilləri də var. Talış dili var. Öz milli mədəniyyətləri var, milli geyimləri, milli musiqiləri, talış dilində yazılmış mahnılar, şeirlər nə gözəldir. Azərbaycan bir gülüstandır. Azərbaycan fərqli güllərin bir dəstəsidir. Nə gözəl ki, talış bacı qardaşlarımız əsrlər keçsə də öz ana dillərini qoruyub saxlayıblar. İnşallah hər zamanda saxlayacaqlar. Və talışların ana dilində danışması bizə çox xoşdur. Çox gözəl, şirin dilləri var. Hər zamanda danışacaqlar. Və buradan bütün talışları, talış bacı qardaşlarımızı bağrımıza basırıq. Böyüklərinin əllərindən, uşaqların isə üzlərindən öpürəm. Azərbaycan bir bütövdür, Azərbaycan bir tamdır, hər zamanda belə qalacaq. Və xüsusən də jurnalist həmkarlarımdan çox xahiş edirəm ki, bu kimi həssas mövzularda diqqətli olsunlar. Sorğu götürəndə, sujet hazırlayanda, yazı yazanda çox həssas və diqqətli olsunlar. Və bir məqamı da heç zaman unutmayaq. Fitnə salmaq adam öldürməkdən böyük günahdır. Mən demirəm, uca Allah Qurani-Kərimdə deyir. Və bir bu gözəl musiqiyə, bu gözəl dilə qulaq asın.